mən fizioloq, Tovuz rayonunun Vahidli kəndindən gəlmişəm. O problem üçün gəlmişəm ki, dəfələrlə Tovuz rayonu icra hakimiyyətinə və məşğul idarəsinə və sosial müdafiə fonduna dəfələrlə müraciət etmişəm. Uşağım Kiyev ürək mərkəzində ağır ürək əməliyyatı keçirib. Dəfələrlə iş haqqında müraciət etmişəm və 3 az yaşlı körpəm var. Onlara sosial yardım düzəltmək üçün çalışdım. Dəfələrlə müraciət etdim və imtina gəldi. Kimə müraciət etdiniz? Müraciəti etdim yerli Tovuz rayonu Sabizdə və yaxınlaşdım Bakı şəhərində Sosial Müdafiə Nazirliyinə. Sosial Müdafiə Nazirliyindən mənə xəbər verdilər ki, yəni sizə sosial müavinət düşür. Sadəcə orada böyüm kodunu səhv yerləşdirirsiniz. Getdim yenidən bir də vurdum, imtina gəldi yenə. Onun üçün yəni bezar oldum da arxasınca düşmədim. İndi vəziyyətim olduqca ağır, evim yox, eşiyim yox. Uşağımın ikinci əməliyyatını hazırlaşıram. Dəfələrlə məşğulluğa müraciət etmişəm və məşğulluqdan mənə bildiriblər ki, iş olanda xəbər edəcəyik. Hər 6 aydan bir gedirik, deyir ki, məşğulluğun müdürü deyir, təzə gəlmişəm mən. Kimdir məşğulluğun müdürü? Hal-hazırda indikini bilmirəm. Köhnə hansıydı? Valla, deməkdən yəni adları yadımda qalmıyor, amma bu fakt müraciət edir. İlə də işlə bağlı, problemlə bağlı kimlərə müraciət etmişsiniz rayonda? Tovuz rayonu icra hakimiyyətinə dəfələrlə müraciət etmişəm və bu haqda göndəriblər mənim demək olar ki, məşğulluq idarəsinə. Məşğulluq idarəsindən bir deyir, get Sabizə, Sabiz deyir, get məşğulluğa, bu sosial yardım düzələsidir, get heyvandarlığa yazır. Bizim kətdə də 5-6 adama heyvan veriblər. Bir neçəsinin heyvanı ölüb, yəni ki, baxıram, mənim heyvan saxlamağa birincisi heç şəraitim, yerim yoxdur, heç yaşamağa evim yoxdur. Kirədə qalırdım. Kirədən də ki, kiranın pulunu verə bilmədiyim üçün kirədən də çıxartdılar. İndi uşağımın ikinci əməliyyatını hazırlaşmaq üçün bir yerdə iş axtarıram və onun dərmənlərini almaq üçün, yəni ki, iş tapa bilmirəm. Cənab Prezidentin biz ailəvi ümumi siyasətinin dəstəkçisi olmuşuq. Bu haqda da telegramlar ünvanlamışıq və bizim bu şikayətlərə baxan yoxdur. Üzmürtuf Azərbaycan ölkəsinin Prezidenti Cənab İlham Əliyev cənablarına müraciət edirəm ki, yəni artı dərəcədə xahiş edirəm. Yəni, bizdə vəziyyət olduqca son dərəcədə ağırdır. Yəni, bir işdən təmin olunması, sosial müavinətlə bağlı, uşağımın xatiyab dərmənini, dərdini, dərmanını ödəyə bilmək. Bu haqda müraciət edirəm. Ev yox, eşik yox, yəni çöllərdə qalmışıq. Yəni, ölkə rəhbərliyinə xahiş edirəm ki, bizə bir köməklik göstərsin.